Özü üçün yaşayanı özünü qoyur kənara, deyir özün üçün yaşama. Bax gör necə şəxsiyyətlər olub həyatda ki, Hüseyn kimi şəxsiyyətlər ki, onlar özləri üçün yaşamadılar. Onlar Allah üçün yaşadılar. Və elə ona görə də xatirələrdə qaldılar və yaşayırlar. İndi də yaşayırlar. Dedim axı onların rəngi heç vaxt silinməyəcək. Dünya yığışacaq o rəngi silsin, silə bilməz. Sibğət Allahdır.